Salam, hər vaxtınız xeyir. Bugün yeni mallarımız gəlib, indi onları sizə seçib göstərəcəm bir-bir. Ünvanımızı dəyişmişik, hazırda yeni yasamalda yerləşirik. Yeni yasamal ətçilər deyilən yer, köynə ətçilər. Dadaş Bünyadzadə küçəsi, Gülüstan Şarlıq Sarayından üzbəyəz. Belə qablarımız yenidən gəldi, dəmirdir. Bunun iki rəngi var, hərəsi 1 manat. Əlimdə baxın ölçüsünə. Belə 5 litrlik qablarımız gəlir 1 manata. Yəni bizdə başqa qiymət yoxdur. Mağazada nə çəkirəm, hamısı 1 manat. Belə balaca zibil qablar gəldi. Material şüşədir. Bunun böhraz mərdə var idi. Hazırda qalmadı. Malı gətirən kimi hamısı satıldı. Sabah yenə malı gətirəcək. Böhraz mərdə gələcək. Oyuncaqlarımız gəlir. Normal böyük ölçüdə oyuncaqlardır. Yəni hər yerdə 2.50-yə 3 manata satılan oyuncaqlar 1 manatdır bizdə. Doxularımız gəlir. Çoxdur. Yetər qədər sayda var. 1 manat hamısı. Kişi doxları da var, qadın doxları da. Rayonlara göndəriş var. Yəni Naxçıvana belə hətta göndərə bilirik kargoyla. Kim istəyirsə videonun altına əlaqə nömrəsi yerləşdirdim. Əlaqə saxlaya bilərsiniz. Şəkil ramkalarımız hələ də var, 1 manata. Uşaq stulu gətirmişik, 1 manata. Yetəri qədər dözümlülük var. 35-40 kiloya qədər yan çəki rahat götürə bilər. Qiymət 1 manat. Plasmasdan göy taxtası, göy doğramağı 1 manata. Qazın üstünə falqa, yəni hazır kəsilmiş formadadır, 1 manat. Yağdan, zaddan, sudan qorumaq üçündür. Belə həsirli qazın altı gəlib, içində 2 ədətdir, biri balaca, biri böyük. Dəst belə 1 manata. Qapaqlar gətirmişik, hər ölçüdə qapağımız var. 1 manatdır bu qədər, paçqası 1 manata. Qapaqların ağzına belə skoslar var ki, suya salan kimi yığılır, yəni qapağın ağzını sıxır. 1 manat paskası, içində 50 ədəd olur. Hər razmədədə var. Belə bir şey gətirmişik, bunu hamamdan asıb, istənilən bir yerdən asıb, içinə sabınzad yığmaq olur daha. 1 manat. Qaşıq qablarımız gəldi, hər biri 1 manata. Ünvanı yenə xatırladım, yeni yasamal. Yəni, sədərəkdən biz artıq köçmüşük. Sədərək işləmirdik, sədərəkdən çıxmışıq. Köçmüşük yeni yasamala. Xəritədə Gülüstan Şarlıq Sarayı yazsız, düz gəlib mağazanın qarşısından çıxa bilərsiniz. 211 nömrəli avtobus düz mağazanın qarşısından keçir. Gənclikdən gəlir, 20 yanvardan keçir, gəlir bilər. 20 yanvardan minsəz 211-ə. 3-4 dəqiqə ərzində mağazanın qarşısından çata bilərsiniz. Belə rulon salfetkalar üçün qabiliyyətim ki, xunaya qoymaq üçün 1 manatdır qiymət. Belə yenə tiyorkamız gəlir. Tiyorkalırsan qabı var, içinə tökülür. Nə tiyorkalısız, qabın içinə tökülür. Çox rahat. 1 manatdır qiyməti. Belə bir qabımız gəlir. Qapaqlı. İçinə bijuteriya, xırda şeylər, iynə sap belə yığmaq üçün çox yaxşıdır. Bu qablardan da hələ ki varımızdır. Şəzada yemək aparmağa çox yaxşıdır. Soyuducuya yemək qoymağa, yəni ölçüsü normal ölçüsü var. Balaca deyil. Bu qablardan da varımızdır. Üç yanından kilitlənir. Baxın, 1 manatdır qiyməti. Ölçüsü də normal iri ölçüsü var. Belə balon qıflar gəlir. Bu qıfları balonun ağzına qoyub, varina, fesok, belə şeyləri rahatlıqla tökə bilərsiniz. Salfetkalarımız hələ də, salfetka qablarımız hələ də var, 1 manatdır qiyməti. Yəni qırılmır, keyfiyyətli maldır. Sürək qablarımız düzdür, az qalıb, amma gətirəcək yenə.
Nə vaxt gəlsəz olacaq mı? Qiymət hər biri 1 manata. Belə 100 dənəli stakanlar var, adına razıdır. Bildiyimiz plasmas stakanlar 1 manata paçkası. Falqa varımızdır. Alüminium falqa 1 manata. Yağlı kağız, pişirmə kağızı. Şirniyyat adı pişirəndə ehtiyac olur, yəni lazımlı bir şeydir. 1 manata. Streçimiz var. 1 manata. Ünvanımız Yeni Yasamal, Gülüstan Şallıq Sarayından üzbəyiz. 211 nömrəli avtobus düz buradan mağazanın qarşısından keçir. Yəni burada reklamları görəndə özünüz biləsiniz ki, artıq çatmışsınız. Belə saxlama qablarımız gəlir böyük ölçüdə. Bir də bunun lap böyüyü gəlir. Baxın, böyük ölçüdə. Çəkisi tutumu 2 kilodan artıqdır. 2 litr 180 qram. Yəni böyük ölçüdədir. 1 manatadır. Bunu hər yerdə baha qiymətə satırlar bildiyiniz kimi. Bizdə 1 manatdır. Dipçəklərimiz gəlir. Böyük ölçüdə altlığı da var. 1 manata. Belə plasmas qablar gəlib. Qaşıqlı plasmasdır. Yəni 1 manatdır. İçinə ədviyyat, duz, pesos, belə nə istəsəz tökə bilərsiniz. Bizdə bakallar 75 qəpiyə düşür. Yəni başqa yerdə bunun hamısını 1-in 1 manata satırlarsa biz 75 qəpiyə satırıq. Yəni 6 ədədi 4.50-yə düşür. Çaşqalarımız gəlir, yetəri qədər sayda var. Hər biri 1 manat. Belə şüşə saxlama qabı 1 manata, işə yemək sədə aparmağı çox yaxşıdır. Bir də bunun böyük ölçüsü gəlir. Baxın, 1 manata. Dəmir padnosumuz 1 manat. Bunlar həmə plasmas, yəni plasmas padnosudur bunlar. 1 manatdır. Böyük ölçüdədir.